öl heyran-heyran. Məni soyuq-soyuq dincincəsən, can deyib canımı al heyran-heyran. Şəkillər bir-birdən, rast edin. Tamam, nə rəkindiyi var mənim? Buna görə toplar. Birbirimizə can deməliyik. Kim hardik deyil, ziyalarımıza can, can qurban. Çovanımıza da can qurban. Özüm Əhməd ol, Məhməd. Mənə də ol. Qızla başlayıram. Əhməd ol, Məhməd. Məhməd Əli oğlu 1949-cu ildə Şəkir 12 kəndində doğulmuşam, dünyaya gəlmişəm. Orta məktəb çətinliyindən oxu kəndində orta məktəbi qutarmışam. Sonra Qax Sərvacının İqtisadiyyat Fakültəsindən qalxıram, qutarmışam. Öz qısasımızı da dişləmişəm. Çox yerlərdə işləmişəm, hamısı geri saysam, Şam oğlu. Sənayi Tikinti Nazirliyində işləmişəm, Bakı Baş Tikintidə işləmişəm. Sonra neft şirkətində işləmişəm. İşləmədiklər onu dedim. Sonra da sonuncu iş yerim Sumqayıt Kimya Şirkətində işləmişəm. Bu qədər. Kimin, bundan sonra da nə təhər lazımdır? Baxma. Qalqın əldi faizdir. Qız qolab göz bu. Baxma, hara desən oraya yazacaq. Nə desən o ki, məhli edəcək. Hər halda mən Suraxanada yaşayıram. Çalışırım ki, orada Suraxanada nə qədər şəkillər var. Onları çağırım telefonla, yığım siyasi tutup deyib, ünlüyüm. Gətirim, gəlmə. Çox sağ olun. Sağ olun. Allahın bir boyunca bir qısa özür dilərməliyəm. Yenə yadınızda qalsın. Həsən Oğullar verdi, Şəhəm Qeymlər doktor profesoram. Bakı Dövlət Üniversitesi profesoruyam. Keçmiş kibərin etkinizmə şöbə müdürüyəm, üçüncü şöbə müdürüyəm, nə verirəm. Mən bir şey demək istəyirəm. Mən Azizdə qeyd-sərçilər etmədən dərsindən uzun müddətdir, yarım adı var. Oralara mən həmişə tələbələrimə misal çəkirəm ki, Azərbaycanda ən qeyd-sərçiyə şəkildir. Məsələn, şəkildən soruşsan, tayin ətərsən, deyir, İyirəm, ona mən dönüb soruşam ki, parmağımı göstərir, bilmədim də. O şəkildə qeyri-səlis məlidir, İlbüt-Vizadədən 100 il qalmaq istəyir, deyirlər. Bu Məhməd müəllimin və başqa yoldaşlarına çox düz deyirlər, mizamlarına, məramlarına, amma mən deyəm, həndi şəkillər ürkütməyirlər. Bu kişiyle oturmuş yox bizim evdə, Bakıda olan kişilərin ləqəflərini, kişilə 21 ilə moment var da, bunu da qədər ev moment. Ayrıq oran. Yəni, biz bu kişi ilə oturduq, qərar aldıq ki, kişilərin cəmiyyətini düzəldək. Çünki bu layiqli baş cəmiyyətini, o baş layiqli deyək. Çox gözəl dostlar. Nəcm Əbdül müəllim var. Bu kişi getdi, səhəri gün zəng elədi ki, alınmır. Niyə? Dedi, boşuna çox ayaq üstə duranmaz. O deyək ki, bizdən bir başqa iqtisadçılar mövlam o suali, Aydın Məmələrin vəkili idi. Dedim, Salih ilə görüşmüsən, dedi, ha, bildim, sən ora 50-cə gəl, 100-lü yaxı qor, bir dənə kişi gəlməyir. Bayın bir qədər, mən də şəkiliyəm. Özlər, mən başqa dövrətim üçün fərqəm oradan da. Sözüm ondadır ki, mən Şəki cəmatını sizə qədər bilmədim. Amma bu əvvəldən nizamnamə, məramnamə, üzvülü yaddı deyirsən. Şəkilə, hələ ki, mükür. O vaxt liderə sual verirək, niyə sənin partiyanın nasional sosialist deyil? Sosialist söz var, bir o priman ki, cəmatları cəlb edəm, sonra çıxamadılar. Siz də cəlb edin. Qarabilər var, qarabilər var. Biz belə maraqlı söhbətdən, belə maraqlı cəmiyyətdən, öz aramızdan belə əşad olur. Mən bayaq da deyim ki, Azərbaycanda mən biləm, nazirlikdən çünki, bəlkə belə bir qidara yox ki, orada ən az ikinci adam şəkil edir. Biraz cincaldır. Üzürlü sayaqdan, uzaqlı deyirəm. Əliyev, Lütfəli Bəxtiyarovlu. Mən uzun müddət ali təhsil iqtisadçıyam. Ali partiya məktəbini bitirmişəm. İki də uzun müddət. Dövlət vəzifələrində işləmişəm. Hazırda dövlət statistik komitəsinin işçisiyəm. Və Salih müəllimdən yoldaşım. Məvləm oğlu tanıyım. Hə, və arzulayıram ki, bu cəmiyyətə uğurlar arzulayaq. Biz, mənim ümumi təklifim yox, fikrim belədir ki, əgər biz, demirəm ayda bir dəfə, iki ayda bir dəfə imkan tapıb yığıla bilsək, təşkilatlanma sonra ardıcı olaraq gedəsin. Uğurlar arzulayıram. Bu hissəyə çox üzr istəyirəm, keçməmişəm, qabaqdan arzulayıram. Arxı hissədə də əyləşən şəxslər var, onlar özlərini təqdim eləmədilər. Çox xoşuram, üzr istəyirəm. Şəkil olunur.
2019 nömrəli orta məktəbi bilirsiniz. Neftə qədiyinizin məzunu yəni? Astoyu istehsalat birliyi başlayıb əsasında çalışıram. Onun şəhətliyi bu şəhətli məhsulların istehsalı çalışıram. Ən bağlı. Əliyev var. Mən Şəkiliyəm. Şəkdə doğulmamışam. Həslim oralıdır. Mən bir yerləşdirir. Mən də müşəkətli maliyyə edirəm. Osmanov Salman, Məmməli oğlu, Qum Bakılarında olmuşam, əsrən Şəkiliyəm, yuxarı başlayam. Tam Osmanov Məmməli Mahmud oğludur, anam Salman oğludur, Hüseyin oğludur. Anam akademiyada işləyib, patient olub, riyaziyyat mexanika atam, FTF-nin komandiri olub, Bakıda ticarət nazirliyində işləyib. Özüm iqtisadçı, yuxarı başlayan Güləlidənəm. Mən müəllimin bir hadisəsini qeyd edirəm, özü də mənə demişdi. Hansı ki, müəllim, siz yəqin tanıyırsınız, bilirsiniz, Güləli minarəsi deyilən bir yer. Bəli, bizim məktəbimiz. Həmin müəllim, yəni öz hesabına o minarə... Yox, hesabımı eləməmişəm. Biz... Restorasiya işini. Biz məktubla müraciət elədik nazirliklərə ki, o tarixi bir... diyar kimi deyək, nəsə bir formada deyək, onu məcbur elədik ki, Ministerstvo kulturu deyilər də, indi mən Rusça dedim, sən bayaqların Rus sözünü seyirlərdir. Mədəniyyət Ümumiyyət Nazirliyi məcbur elədik ki, ora onlar salsınlar onu siyahıya, restorasiya üçün. Onu da elədirlər, şükürlər olsun. Məhəmməd oğlanı, Sabir oğlu, Ali Təhsiliyyəm, Qızıl Ticarət ilə məşğul olan, işi uğurlu olsun, davarlı olsun, Şəkin adına layiq olsun. İnsanlar da həmişə bu qurban cəmiyyətdən fəxr edəsin. Amin. Çox sağ olun. İsmail, Abdullah, həkim travmatoloq, tibb üzrə fəlsəfə doktoru, tibb universiteti travmatologiya ortopediya kafedrasının dosentiyəm. Hal-hazırda tibb universitetinin tədris cərrahiyyə klinikasında çalışıram. Hamınıza can sağlığı arzulayıram. Qalib Əsədov, həkiməm, nevropatologam, cəmalın nervləri ilə oynayıram. Daha doğrusu oynayanlar oynayır, mən bir balaca müacil məsələyəm. Sağ olun. Nervlər qaydiyyəsə. Mən təkrarçılıq olmasın deyə yəni bayaq təqdimat getdi. İrsən, kökəm, Şəkiyə bağlı bir adamım. Bütün irsim, köküm və mən Şəkinin xidmətində olan insanlar olmuşum. Çox şükür, yəni belə də davam edirik. Bir şey əlavə olaraq deyim ki, məncə hər toplantımızın sonunda müəyyən qərarlara gəlməliyik. Yoxsa toplantının mənası olmaz. Toplantılar məncə rəsmiləşdə daha yaxşı olar. Və hər toplantının sonunda növbəti toplantının tarixini təyin edək və qarşımıza məqsəd qoyaq. Əgər heç bir kəsdə etiraz yoxdursa, sizin də razılığınızla ad fikirləşmək üçün ad və yaxud da fikrinizdə varsa hər hansısa bir ad, bu yığıncağa sonraki fəaliyyətdə bir ad qoyaq və ad qoymaq üçün hər kəsə fikirləşmək bir dəfə ərzində fikirləşsin, sizə bildirsin. Hətta yaxşı mənada konkurs olsun, yaxşı mənada fikir konkursu olsun ki, yəni bizim yığıncağımız havada qalmasın. Ümumətov Azərfər Rahimoğlu, Azərbaycan Tibubiyyətinin təzi cəvvəli qasına cərrahi endokrinoloqu, nəyə görə endokrinoloq sahibi seçdik? Düzdür, kandidat kim bağırsaqlar müdaxilə etmişdir, doktor kimisi tiroiddan. Yəni bizim bölgədə bu proses zox problemi aktiv olduğundan, ona görə bu sahənin daha da dərinliyinə getmək üçün, insanlarımızın sağlamlığının şəklində durmaq üçün, onları kömək etmək üçün biz bu sahəni seçdik. Belə. Çox sağ ol. Bu da yanlış şəkildən bağlıdır. Mən Mədəbə Ceyhinə Umar qızı, Qışdaqlı, 11 növrəli orta məktəb qurtarmışam, həkimlər təkmirləşmə institutunda işləyirəm. Kitabxanam müdürəsi. Özür təqdim. Mən deməyəm ehtiyac yoxdur. Hər kəs kim qurtarıbsa buyursun, özür zəhmətiniz təqdim. Hər kəsin axşamı xeyir olsun. Mənim adım İlahə Məmmədova. Şəkildə doğulmayıb, şəkili olan insanlar sırasındayam. Özüm qida
sosial sektorunda çalışıram. Quliyevlər nəslinin son nümayəndələrindənim, yəni xanım son nümayəndələrindənim. Yəni ki, bəlkə tanıyarsın, böyük nəsli tanıyar Quliyevlər nəslinin matur aralığı deyilən yerdir. Məmmədiyə, Əhmədiyə, Lütfəli, vaxtı Mücəvvər Bağırov da vaxtı Fabrik Sadıqı güllələnmişdi. Nəsə o nəslin nümayəndələrindən. Sizin hər birinizi burada görməyə çox şadam. Mən də burada dəvətli oldum və çox sevindim. Hər kəsə can sağlığı arzu edirəm, inşallah. Bir də bir təklif irəli sürmək istəyərdim, Ülvə bəy. Biz indi gəldik, toplaşdıq, nə gözəl. Gələn dəfə inşallah görüşəndə heç olmasa hər kəs özü ilə bir nəfər də olsun, əlavə olaraq bir şəkil də gətirsin. Yəni, hər dəfə çoxalaq, çoxalaq, çoxalaq və biz bu maştab deyiləsin bir şey var. Yəni, bu maştab olaraq, İblis bəy də orada belə bir şey dedi ki, bu sosial şəbəkədə paylaşım, vizual böyük bir şeydir. Yəni, hər kəs bu vizual olaraq bunu görsün ki, yəni, bu tək danışmaqla deyil, yəni, nəsə bir iş görürük deyil. Hər kəsə bu var arzu edirəm, teşəkkür edərəm.